Türkiyədə güclü zəlzələylə əlaqədar 7 günlük ümummilli matəm elan edilib. Bu barədə Türkiyə prezidenti Recep Tayyip Erdoğan Twitter hesabında yazıb. 2023-cü il fevralın 6-sında ölkəmizdə baş vermiş zəlzələlərlə əlaqədar 7 günlük ümummilli matəm elan edilib. Bayrağımız 12 fevral 2023-cü il bazar günü Bütün ölkəmizdə və xarici nümayəndəliklərdə gün batana qədər, yarıya qədər endiriləcək, Türkiyə prezidenti qeyd edib. Gecə saatlarında Türkiyədə baş verilmiş güclü zəlzələ nəticəsində ölənlərin sayı 1651-ə, yaralıların sayı isə 11119-a çatıb. Təbii fəlakət nəticəsində 3471 bina dağılib. Qəhrəman Maraş vilayətində 7.7 və 7.6 bal gücündə 2 zəlzələ baş verib. Malatya'da bir binanın dağılması nəticəsində 4 Azərbaycanlı tələbəmiz dağıntılar altında qalıb. Bunu Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov deyib. ARB 24-də danışan diplomat bildirib ki, günortaya yaxın həmin tələbələrin dağıntılar altından çıxarılması üçün qazıntı işləri aparılırdı. Lakin yandaki 2006 anlaşması neticesinde xilas etmə işləri dayandırılıb. Səfir bildirib ki, başqa tələbələrin hamısı ilə demək olar əlaqə saxlanılıb, onun sözlərinə görə bir nəfər istisna olmaqla başqa pis xəbər yoxdur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev fevralın 6-sında Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan ilə zəng edib. Bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Ölkə rəhbəri Türkiyədə baş vermiş zəlzələ nəticəsində çoxsaylı insan tələfatı və dağıntılarla bağlı xəbərin Azərbaycanı çox sarsıtdığını və kədərləndirdiyini deyib. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva Türkiyədə baş vermiş zəlzələyə ilə əlaqədar qardaş ölkəyə başsağlığı verib. Türkiyənin cənub-şərqində baş vermiş güclü zəlzələlərin nəticələri barədə xəbərləri dərin kədər hissi ilə qarşıladım. Allah faciə zamanı həlak olanlara rəhmət eləsin. Onların doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Yaralananların və xəsarət alanların tezliklə şifa tapmasını arzulayıram. Türkiyə xalqının kədəri bizim kədərimizdir. Uca tanrıdan bütün Türkiyə xalqına güc və səbir diləyirəm." deyə paylaşımında qeyd olunub. İndi biz belə rəy verə bilmirik, çünki müraciət edən yoxdur. Bu barədə Respublikası Seçməoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bu gün Türkiyədə baş verən zəlzələyə ilə bağlı keçirilən mətbuat konfransında bildirib. O qeyd edib ki, müraciətlər zamanı Seçməoloji Xidmət Mərkəzinin əməkdaşları Tikiləcək binaların yerinin seismoloji balını müəyyən edib, yekun rəy verir, hesabat hazırlayır. 2019-cu ildən bu yana bizə müraciət edən yoxdur. Biz də gedib kiminsə qapısını döyə bilmirik. Artıq bu dayandırılıb. Mən bunu dəfələrlə demişəm, lakin reaksiya verən yoxdur deyə qurban yetirmişli bildirib. Türkiyədə təhsil müəssisələri fevral ayının 13-ünə qədər bağlanır. Bu barədə Türkiyənin Təhsil Naziri Mahmud Özər bildirib. Bütün Türkiyədə məktəblərdə bir həftəlik təhsil Bütün Türkiyə də məktəblərdə bir həftəlik tətil elan etdik. Fevralın 13-ünə qədər təhsil müəssisələri bağlanacaq deyə o qeyd edib. O bildirib ki, zəlzələ zamanı təhsil müəssisələrində ölüm hadisəsi qeydə alınmayıb. Şükürlər olsun ki, indiyə qədər təhsil müəssisələrindən pis xəbərlər almadıq. Tələbələrimiz və müəllimlərimizlə əlaqədar bir yaralanma və ya bir ölüm hadisəsi belə baş verməyib. Xalq artisti Azərinin bu gün Qaramanpaşa da baş tutmalı olan konsertlə ləğv olunub. Bu barədə ifaçı sosial media hesabında məlumat yayıb. O, zəlzələ səbəbiylə konsertin təxirə salındığını bildirib. Zəng edən, maraqlanan dostlar, diqqətinizə görə təşəkkür edirəm. Respublika psixiatriya xəstəxanasının vəzifəli şəxs həbs edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Belə ki, Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə başıdarəst tərəfindən həyata keçirilmiş əməliyyat-axtarış tədbirləri ilə Səhiyyə Nazirliyi, Respublika Psixiatriya Xəstəxanası Publik tibbiy ölkə şəxsin şöbə müdiri Hüseyn Seyidovun müalicə edilmədən tibbi sənədlərdən çıxarışların verilməsi müqabilində xəstələrdən rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı başlanıb başlanmış cinayət işi üzrə Hüseyn Səidova cinayət məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 311.3.2 rüşvət alma təkrar törədildikdə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham elan edilərək, barəsində məhkəmənin qərar əsasında həbs qədimkən tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam edir. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar xətaya gedib. O bələdə Türkiyə Milli Müdafiə Nazirliyi Twitterdə məlumat yayıb. Xulusi Akar Türkiyə Silahlı Quvvelərinin rəhbərliyətinə müşahedət edib. Nazir Afad koordinasiya mərkəzindən son vəziyyətlə bağlı məlumat alıb. Xalq artisti Natiq Şirinovun oğlu Ümid və əməkdar artist Fərqane Qasımovanın qızı Fatimənin övladı dünyaya gəlib. Axşamas xəbər verir ki, bu barədə Ümid sosial media hesabında paylaşım edib. O, qız övladının dünyaya gəldiyini bildirib. Ümid paylaşımına "Xoş gəldin qızım" şərhini yazıb. Cütlü körpəyə Şəmsadını qoyub qeyd edə ki, Fatimə xalq artisti Alim Qasımovun nəvəsidir. Xəstəxanada ona yaxşı baxırdılar. Birdən-birə dərmanların təsiri böyrəklərinə mənfi təsir etdi. Reanimasiyadan zəh vurdular ki, böyrəkləri fəaliyyətini dayandırıb. Bir daha həkimlər müdaxilə etdilər. Sonra böyrəkləri təmizləmək üçün aparata qoşdular. Lakin axşam saat 20-dələrində bacımız Zeynəb dünyasını dəyişdi. Bu sözləri Nasibə Dostaliyeva mərhum bacısı Zeynəb Dostaliyevadan danışarkən deyib. Xatırladı ki, Zeynəb Dostaliyeva təcili olaraq yerləşdirildiyi xəstəxanada ötən gün 67 yaşında vəfat edib. Azərbaycanda fevralın 7-sinə gözlənilən hava şəraiti açıqlanıb. Fevralın 7-sində Bakıda və ətraf şəhər mədəsində hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir. Lakin səhər bəzi yerlərdə çiskinli yağış yağacağı, duman olacağı ehtimalı var. Mülaim şimal qərb küləyi axşama doğru güclənəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında Qərb rayonlarından başlayaraq bəzi yerlərdə arar bir yağıntı olacağı, dağlıq və dağətə yayılarda sulu qar qar yağacağı gözlənilir. Ayır-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Ara bir duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havarın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Milli Hidrometeorologiya Mərkəzi əhaliniyə hava ilə bağlı xəbərdarlıq edib. Bildirilir ki, Bakıda və ətraf şoran yarmadasında fevralın 7-si günün ikinci yarısından onadək güclü şimal qərb küləyi əsəcək. Fevralın 10-nda külək mülayimləşəcək. Fevralın 8-də havanın tutqun, axşama doğru yağıntılı olacağı, gecə sulu qara keçəcəyi, 9-unda fasilələrlə sulu qar qar yağacağı gözlənilir. Havanın temperaturunun ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə aşağı enəcəyi, fevralın 9-unda və 10-unda isə gecə və səhər saatlarında 1-3 dərəcə şaxta olacağı gözlənilir. Azərbaycanın rayonlarında fevralın 7-sində gecə saatlarından başlayaraq Respublikanın evvelce Qərb rayonlarında günün ikinci yarısında şimal rayonlarında, 8-dənsə əksər rayonlarda yağışlı olacağı, fasilələrlə suluqar qar yağacağı gözlənir. Dağlıq və Dağətəy rayonlarda yağıntıların intensivləşəcəyi ehtimalı var. Fevralın sonunda yağıntılar tədricən səyfləyəcək. Şimal-Qərb küləyi ayrı-ayrı yerlərdə ara verəcək. Avanın temperaturu ötən günlərlə müqayisədə tədricən 8-10 dərəcə aşağı enəcək. Fevralın 11-də yollar buz bağlayacaq. Qeyd edək ki, Baş Dövlət Yol Polisi İdarəsi əlverişsiz hava şəraiti ilə əlaqədar hərəkət iştirakçılarına müraciət edib. Müraciətdə deyilir: Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevral ayının 7-si axşamdan başlayaraq həftə sonuna dəyək ölkə ərazisində havanın küləkli və yağıntılı olacağı, fasilələrlə sulu qar və qar yağacağı gözlənir. Baş Dövlət Yol Polisi İdarəsi qeyri-sabit hava şəraiti ilə əlaqədar olaraq sürücülərə müraciət edərək onlardan ehtiyatlı olmağı, küləklə havaya görə avtomobillərini aşma, yaxud qopma ehtimalı olan obyektlərin yaxınlığında və ya altında saxlamağı, xüsusilə qoşqulu, tentli və uzun ölçülü yük avtomobillərinin iştiraki ilə baş verə biləcək qəzaların qarşısını alınması üçün qabaqlayıcı tədbirlər görməyə Dağlıq və dağətəy rayonlarda qarın yağması nəticəsində yolların sürüşkən olacağını nəzərə alaraq həmin ərazilərdə işinlilərə qış mövsümünə uyğun olmayan avtomobillərdən mümkün qədər istifadə etməməyi, nəqliyyat vasitələrinin texniki sazlığından əmin olmağı, sürət həddini meteoroloji şəraitə uyğun olaraq seçməyi xahiş edir.